Hoş geldiniz. Hoş bulduk. Şadam sizi görmeme. Eminim bir seferiniz çok uğurlu olacak. Ve tesis sahasında bütün başka sahalarda olduğu gibi alakalarımız daha da süratle inkişaf edecek. Bildiğiniz gibi Türkiye ile Azerbaycan arasındaki alakalar en yüksek seviyededir. Ve öyle saha yoktur ki o sahada biz emektaşlık etmeyek. Bütün sahalarda karşılıklı hürmet ve karşılıklı maraqlar esasında iki kardeş ülke kimi biz emektaşlık edirik ve tesis sahası da emektaşlığımızın önemli bir hissesidir. Çünkü genç neslin yetiştirilmesi için ve genç neslin birbirine bağlı olması için elbette ki bu sahada çok önemli adımlar atılmalıdır ve aslında atılır. Sizin bu defeki seferiniz çerçevesinde eminim ki birçok önemli meseleler müzakere edilecek ve gelecek işbirliğimiz hakkında konkret planlar tertip edilecektir. Bizim ülkemizde şimdi yeni dövr başlamıştır. İkinci Qarabağ müharibəsindən sonra bərpa, imar ve yeniden kurma dövrü başlamıştır. Ben size azad edilmiş torpağlarda Ermenistan tarafından türedilmiş dağıntılara hasredilmiş kitabı da təqdim edeceğim. Göreceksiniz ki ne kadar büyük dağıntılara bizim torpağlarımız məruz qalıb ve indi şehirlerin baş planı hazırlanır ve bu baş planlar tərkib hissəsi məktəblərin tikintisi nəzərdə tutulur. Və Şuşa şəhərində ermənilər tərəfindən dağıdılmış məktəbin təməli bu ay qoyulmuşdur. Və əziz qardaşım, hörmətli Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın səfəri çərçivəsində Türkiyə tərəfindən təklif edilmiş bir hədiyyə kimi məktəbin də təməl qoyma mərasimi proqramda öz əksini tapıbdır. Biz hal-hazırda bu sahə ilə bağlı çox ciddi islahatlar aparırıq, reformalar aparırıq. Türkiyənin təcrübəsi bizim üçün çox önəmlidir. Həm təhsilin keyfiyyətinin qaldırılması, eyni zamanda Türkiyə və Azərbaycan gənclərinin bir-birinə daha sıx bağlı olması ilə əlaqədar əlavə təkliflər də müzakirə edilməlidir. Çünki biz elə bir güclü müttəfiqlik yaratmışıq ki, gələcək nəsillər bu müttəfiqliyə, bu qardaşlığa uyğun öz addımlarını atmalıdırlar və indidən bir-birinə sıx bağlı olmalıdırlar. Bu məqsədlə hesab edirəm ki, müxtəlif tədbirlər keçirilməlidir. Gənclər forumları, birgə təhsil proqramları və digər. Əminəm ki, səfər çərçivəsində bu məsələləri siz geniş öz həmkarınızla müzakirə edəcəksiniz. Bir daha xoş gəlmişsiniz. Efendim, Sayın Cumhurbaşkanı, çok teşekkür ediyoruz bizi kabul ettiğiniz için, vakit ayırdığınız için. Sayın Cumhurbaşkanımızın, Türk halkının selamlarıyla buraya geldik. Ve büyük bir sevinçle geldik. Karabağ Zaferi'nin, tarihe yazılan bu Karabağ Zaferi'nin kalbimizde sevinciyle buradayız. Ve 1000 sene sonra sizin adınız tarihte çocuklar tarafından terennüm edilecek. Ve çocuklar sizin adınızı, halkın, şehit olan askerlerimizin adını ezberlerinde söyleyecekler inşallah. Bu sokaktaki tüm Türk vatandaşlarının son zamanlarda yaşadığı en büyük sevinç ve biz çok mutluyuz. Bundan dolayı da bizim aramızda tahsil programlarıyla ilgili, eğitimin gelişmesiyle ilgili, geleceğe dönük yapılacak çalışmalarla ilgili hiçbir problem olamaz. Biz hepsini hallederiz. Ben bunların teknik detaylarıyla sizi meşgul etmek istemiyorum. Mevkidaşım, arkadaşımla beraber biz ne gerekiyorsa ziyadesiyle yaparız. Hiç endişeniz olmasın. Sizin emirleriniz bizim için yeterlidir.
Ve bu çerçevede de mesleki eğitimle ilgili yaptığımız protokol, anlaşma şu anda hayata geçiyor. Bugün de onun temaslarını inşallah sürdüreceğiz. Ve bizim ilişkimiz, bizim münasebetimiz resmi münasebetin ötesinde de devam ediyor. Süreçlerin, işlerin, işlemlerin hızlanması için ne gerekirse birlikte yapıyoruz. Diğer meseleler, onlar halledilir. Özellikle FETÖ meselesinde sizin gösterdiğiniz dirayet, sizin verdiğiniz destek bizim açımızdan çok çok mühimdi. O da bize büyük bir mutluluk veriyor, sevinç veriyor. Bundan dolayı da mesuduz. Ötesinde yapılacak olan bütün iş ve işlemleri biz yoluna sokarız, hallederiz beraberce arkadaşlarımızla. Sonra da size arz ederiz efendim. Hiç merak etmeyiniz. Ne gerekirse biz bu işlerin başındayız, peşindeyiz efendim. Ben hürmet ediyorum, tekrar şükranlarımı sunuyorum kabul ettiğiniz için. Sağ olun. Sağ olun. Meslek eğitimi yani peşe tahsiliyle bağlı. Ben çok şadam ki işler devam edir. Buna çok büyük ihtiyaç var. Hususuyla Azerbaycan, ben dediğim gibi bugün büyük kuruculuk işlerinin astanasındadır. Ve hem azat edilmiş torpaklarda hem bütün ülke üzere yeni eğitimli kadraların hazırlanması çok büyük önem taşıyor. Ona göre azat edilmiş torpaklarda peşe mektepleri, yani meslek eğitimi okulları yaratılmalıdır. İhtisaslar üzere bu bölgelerin potansiyeline uygun olarak ve elbette ki biz Türkiye tarafının desteğine ümidliyiz. İkinci Qarabağ müharibəsiyle bağlı mən artık gösteriş verdiğim ki bizim təhsil programlarımızda məktəblərdə keçən və ali məktəblərdə, universitetlərdə keçən tarix dərsliklərinə İkinci Qarabağ müharibəsi mövzusu mütləq salınsın. Və indi bizim müvafiq qurumlar, o cümlədən Təhsil Nazirliyi bu məsələ üzərində çalışır ki, bu bizim şanlı tariximiz dəqiqliklə öyrənilsin. Çünki uluslararası basında, beynəlxalq mətbuatda bugünə qədər İkinci Qarabağ müharibəsi ilə bağlı yanlış və təhrif edilmiş məlumat dərc edilir. Ona görə real həqiqətləri, həqiqətə əsaslanmış bu tarixi biz həm öz vətəndaşlarımıza, həm dünyaya çatdırmalıyıq. Və ümid edirəm ki, Türkiyənin tarix dərsliklərində də bu məsələ öz əksini tapacaq. Xüsusilə nəzər alsaq ki, Türkiyə müharibənin ilk saatlarından Azərbaycana çox böyük siyasi və mənəvi dəstək göstərmişdir. Əziz qardaşım, Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan ilk dəqiqələrdən, ilk saatlardan bəyanatlarla çıxış etmiş və demişdir ki, Türkiyə Azərbaycanın yanındadır. Və bunun çox böyük mənəvi və siyasi əhəmiyyəti olmuşdur və 44 gün ərzində Azərbaycan ədaləti bərpa etdi, öz ərazi bütövlüyünü bərpa etdi, 30 illik işğala son qoydu. Ona görə bizim gənc nəslimiz əlbəttə ki, tarixi olduğu kimi bilməlidir. Mən oxuduğum dövrdə biz təhrif edilmiş tarixi oxuyurduq və Azərbaycan xalqının qanını axıdan, Daşnak Bolşevik bandalarının, çetelerinin rehberleri kahraman kimi təqdim edilirdi. Mən məktəbdə oxuyarkən və ali məktəbdə oxuyarkən bu kitablar, bu saxta tarix kitablar əsasında oxumuşam. Sonradan biz müstəqiliyə qovuşandan sonra biz real tarixi bildik. Kahramanlar düşman kimi göstərilirdi, düşmanlar kahraman kimi. Ona görə biz Sovetlər Birliyində yaşamış insanlar, Sovetlər Birliyi dağlarında mənim 30 yaşım var idi. Mən bütün təhsilimi bitirmişdim. Ondan sonra öyrəndim ki, nə qədər ziyanlı və saxta tarix bizə təqdim edilir. Ona görə indiki şəraitdə biz həm qədim tariximizi, eyni zamanda müasir tariximizi olduğu kimi
təqdim etməliyik və bu sahədə bərabər çalışacağız. İnşallah. Prezident İlham Əliyev Türkiyə prezidentinin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Rəcəb Tayyip Erdoğana çatdırmağı xahiş etdi.